Salam dostlar, sizi ABŞ-dan salamlayırıq. Gəlmişik mehmanla bazar günü New Jersey ştatına. BMT-də görüşlərimiz olub ki, ötən həftə. Dedik ki, gələk bir dostlarımız bizi dəvət elədi. Bir New Jersey ştatında bir xudmani bir öyə. Öyə də göstərək, bax, bura. Gəldik, amma sizə nəyi göstərmək istəyirik? Plajdan. Bax, bu dəniz yolun qırağıdır, mehmanla buradayıq. Yəni, insanlar trastdır, görürsünüz. Cəmaat trastla belə gedir. Mehman da buradadır. Mehman, bax, zaborları görürsən, bəy. Dəniz kənarıdır, həmişə sən qaldırdığın mövzudur. Belə, bax, burada bizim məmurlardan da, belə deyək də, möhkəm bərk gedən adamların evləridir. ABŞ-ın kongresmenləri, nə bilim, siyasətçiləri, iş adamları burada qaldılar. Amma gör, birinin belə zaboru var, yoxsa yox. Burada da beach patroldur, Long Beach maşınıdır. Bu, xilas edicinin maşınıdır. Bax, ay mehman, bugün ayın 8 iyuldur. Sabah Vaşinqtonda NATO samiti olacaq, o barədə danışacaq. Hələlik isə qeyri-rəsmi. Deyirəm, bir göstərək buranı. Buranı bir göstərək. Bax. O tərəfi adanın o başında Atlantic City-dir. Bu mehmandır. Mehmanla təzə işə düzəlirik. Bir dənə bunu belə qoyuram. Bax, fikir verək. Mehman. Bunu belə qoyuram. Bax, belə. Bax, belə. Belə qoyaq ki, görsənsin maşın. Gəl bəri. Burada dur. Ay, mehman, bax. Görürsən də dəniz. Cəmaat gəlir, dincəlir. Birincisi bilmirsən ki, kimdir, kim kimdir. Səncə nəyə görə belədir? Bax, de görə. De, amma... Allah, nə deyim ki? Niyə bizdə zaborları yekədir? Gəl, bax, burada dur, bəy. Deyərlər ki, burdan bu montaj zatdır. Bax, New Jersey burada ştatı. Zaborlar balaca olsa da, maşınlar böyük, hə? Zaborlar böyük. Okey. Deyirsən ki, zaborlar böyükdür. Bax, bəy, gəlmişik burada, qısa səndən müsahibə eləyək. Əvvəla, zaborları görsən ki, yol qırağında heç kəs dənizə çıxışı kəsmir. Bizdə nə vaxt olacaq belə balaca, zaborsuz dəniz sahili? Sən bu məsələni çox qaldırırdın, tez danış. Tez, şoktasan, bilirəm. Şokda yox, normal, mən düşünürəm ki, normal həyat belə olmalıdır. Dənizdir, xalqın səhbətidir. Lübuy adam gəlib çimə bilər. Bəs niyə bizimkilər çimə bilmir? Bax, niyə çimə bilmir? Niyə biz çimə bilmirik Azərbaycanda? O vaxt belə bir zarafat var idi ki, torpaqlarımızın 20%-i ermənilər işğal eləyib, 60%-in də bizim Xocədən məmurlarımız. İndi Qarabağı azad eləmişik. Qalıb dəniz kənarını. Yaxşı, bax, Qarabağ azad olandı, dəniz kənarını nə vaxt azad edəcək? Onu şey... Nə vaxt, bax, bu dəniz, bax, görsən, xilas edicidir də, bax, Azərbaycan dəniz kənarını nə vaxt xilas edəcək bu rüşvətxor məmurlarımızdan? Bax, nə deyirsən, bəy? Gəl buraya, gəl, bax, burada bax, belə yaxşı görüntünü verək. Gəl burada duraq. Bax, millət, bəyənin, paylaşın. Bəyənin, paylaşın. Hə, bax belə. Gəl, bəy. Gəl, bax. Burada dur, bəy. Dur burada. Nə deyirsən indi, bax, bu belə dənizə? Nədir? Valla, gözəl, təbii. Sabah NATO samiti olacaq. 9-u, 10-u iyul. Ceyhun Bayramov da gəlib.
Summitdən gözləntilərin nədir? Baş, qeyri-rəsmi short çikdə müsahibə edirik də sənlə. Summitdən gözləntilərimiz gələk biz Ceyhun Bayramovdan soruşaq ki, onun gözləntiləri. Azərbaycan NATO üzv olacaq, yoxsa yox? İnanmıram. Ciddi-ciddi, ciddi-ciddi bunları müzakirə edirik. Amma olsun, olmasın. Olsa yaxşı olardı, amma real görünmür. Real görünmür. Axırda bir dənə ətraf mühitlə bağlı, bax görürsən, yazıblar ki, bax bu yerləri gəlin dostlar göstərmək istəyirəm sizə. Bax gəl bura mehman. Kameramızda maşallah olsun görsən, göstərir də belə görüntünü. Bax səncə, bax görsən, balaca ağaclar əkiblər, deyirlər ki, dəyməyin, yəni torpaq sürüşməsin. Bizdə niyə belə deyil, de görək. Bizdə nə? Niyə Azərbaycanda Xəzər dənizi qırağı belə görsənmir? Zaborlardan adi camat Xəzəri görmür. Niyə? Bu sualları gedin, verin. COP29 prezidenti Muxtar Babayev. Ki, ətraf mühitlə bağlı, dəniz kənarı olan vəziyyətlə bağlı, hamısı suallar Muxtar Babayev. Yaxşı, keçək COP29-la bağlı digər siyasi suala. Məzər Pənahov yatdı, durdu, dedi ki, parlament seçkiləri barədə düşünmək lazımdır və parlament özünü buraxdı. Bu, Azərbaycan parlamentinin özünün buraxılmasına necə münasibət bəsləyirsən? Özlərini buraxıblar. Bu seçkilər olacaq, deyirlər ki, seçki, yəni seçki olacaq, olmayacaq. Seçki prosesinə inanırsan, inanmırsan. Ümumiyyətlə, nə olacaq səncə? Gəl bir gəzək, baxaq görək. Nə fikirləşirsən? Gedək gəzək, bəy. Gedək gəzək. Gedək gəzək. Artıq buraları göstərdik. Bir daha göstərir ki, dostlar, burada Atlantic City-dir. Meyman, nə fikirləşirsən bu seçkidən? Akiyanın qırağında seçkilərdən düşünmək. Bax, göstərək daha kenar. Atlantik akiyanın qırağıdır. Dostlar, baxın, zabor-mabor yoxdur burada. Fikir verin. Gedək belə gezək, Meyman. Burası New Jersey ştatıdır, Long Beach Island-dır. Gəlmişik bir dostlar bizi dəvət ediblər. Mehmanın ABŞ turnesi çərçivəsində Azərbaycanlı dostlarımız bizi evlərinə dəvət edir. Sabah mehman Vaşinqtonda olacaq, Vaşinqtondan sizə görüntülər gəlir. Gedək piyada yoxsa yox? Belə gedək deyiz. Hə, dostlar, nə fikirləşirsiniz? Meyman, gedək belə. Tapışdı. Belə gedək, gəzək gedək. Nə fikirləşirsin, abəy? İstəyirsən dəniz qırağında. Akiyan qırağında adam niyə fikirləşsin, nəsi? Yaxşı, seçkilərə gedirsən, yoxsa yox? Düşünürük hələ, görək nə hoqqa verirlər, nə inirlər. Kim gedir, kim getmir? Bax, Musavat partiyası qərar verib ki, gedir. 20-dən artıq namizədi var, amma İsa bəylə Arif Acılı hələ qərar verməyir. Sən nə fikirləşirsən, bəy? Ha? Gəl burayla gedək, gəşək belə. Atlantik əkanın qırağı ilə. Gedirsənmi sən, yoxsa yox? Mən düşünürəm. Etibar... Götür-qoy eləyirəm mən. Götür-qoy eləyirsən hələ. Götür-qoy eləyirəm. Götür-qoy eləyirsən. Dostlar, bax, mən də fikirləşirəm ki, yazın şərhlərdə Azərbaycanda seçki olacaq, olmayacaq. Bu, səncə, ötən axırıncı seçkilərlə müqayisədə bu dəfə daha demokratik olacaq, yoxsa daha bərbad olacaq seçki? Bu dəfə heç xalqın 90%-i xəbər yox ki, parlament seçkilər olacaq. Yəni, heç seçki abahavası yox. 2019-20-də o abuhava var idi. Fəallar, gənc fəallar xüsusən. Okey. Seçki abuhavasını yarada bilirdi. İndi amma namizədlərin çoxu həbsxanada, Kürdaxanda. Amma Kürdaxanda olan namizədlər də namizəd ola bilərlər. Də sən bilirsən, gəl. Barələrində qanunu həbsə, qanunu qüvvəyə minmiş qərar yoxdursa, onlar günahsızdır. Bəyəm. Səncə iştirak etsinlər, etməsinlər seçkilərdə. Fürsətdir, məncə iştirak eləsinlər, amma
bir kampaniya. Türmədən Azərbaycan tanınmış jurnalistləri seçkidə iştirak edir. Yəni seçkiyə bənzər bu qondarma prosesdə, hə? Nə fikirləşir? Elədir, amma bunun üçün resurslar, maliyyə lazımdır, komandalar, ölkədə adam qalmıyor. Ölkədə adam qalmıyor, indi ona görə də. Yaxşı, bəs ölkədə indi hər şey rəqəmsallaşır. Misal üçün, bizdə partiyalar, Respublikaçı Alternativ Partiyası var idi, yadıma gəlir. Bəli. Erkin Qədirli də sənə bir etiraf etmişdi ki, saxta seçilmişdi. Səncə bu dəfə Erkin Qədirli düz seçiləcək, yoxsa saxta seçiləcək? Görək də, bu da görək parlamentə kimi buraxırlar, kimi təyin edirlər. Neyman, bax, burada fikir ver. Oh, şey var. Bir ehtiyatlı ol bu. Müəllimlər balıq tuturlar. Fikir verirsən. Nə fikirləşirsən? Görürsən, bizdə belə balıq tutsaydılar plajda, neyini yer polis adamı? Deməzmi ki, bunun lisensiyası var, yoxsa? Axsaqqala bax, dincənir. Bəlkə haransı qubernatorudur, buranın siyasətçisidir, naziridir, bilmək olmur, da? Nə fikirləşirsən, amir? Valla, gözəl Akan qırağında ancaq istirahət eləmək lazımdır. Heç nədən düşünmə, fikirləşmə. Siyasət gəlir, indi seçki gəlir. Azərbaycanda sanki bir İlham Əliyev istirahət edə bilmir. Görürsən ki, seçki elan edib, parlamenti buraxıb, təzə seçki təyin edib. Sana prezidenti yerinə biz istirahət edirik. Sən görürsən, gəl buradan gedək, məllim, gəl. Gəl buradan gedək. Hello. Deyirəm. Ay dostlar. Neyman, gəl belə gedək, gəl. Görürsünüz də, bax, bu okean qırağında. Ameyman, bax, o nənənin bəlkə 75 yaşı var, burada istirahət edir. Azərbaycanda nənələr niyə gəlib okean qırağında istirahət edə bilmir? Heç yol pulları yoxdur gəlsinlər, ha? Niyə səndə? Niyə keçsinlər, o sağlı İlham Əliyə verəsinlər də mənə. Nənələr? Ha da, niyə istirahət edən bilmirlər. Onda aynı nənələr, bizə baxan bütün nənələri. Onu bilin ki, suallarımız varsa, Neyman demişdən, Cənab İlham Əliyə. Suallarınız varsa, Cənab Prezidentə, ünvanlayın. Yaxşı, sən seçkilərlə bağlı, deyirsən ki, düşünürsən. Nəyi düşünürsən bəyəm? Görüm, namizədlər kim olacaq. Aha. Bir dənə saxta namizəd var idi o, səs uğrusu, Etibar. Adı nə idi onun? Etibar Əliyev. Əliyev. Orada biri deyil, ikisi deyil. Yəni, bizim parlamentin niyə bir nəfər belə olsun, düzgün seçilə bilməyib. Hətta Erkin Qədirli deyibdir ki, seçilməyib. Səncə nəyə görə belədir, abəy? Ha? Niyə belədir? Niyə? Gəl bir dənə bax, Atlantik City-ni göstərək, dostlar. Gəl bura bir dənə fikir ver. Millətə bax, gör, millət nə tər istirahat edir, əmi? Fikir ver. Bura Diki plaj sahibədir, hə? Fikir ver. Su itləri belə burada var, əmi? Buna bax. Fikir verin, ay millət. Bura bax, ay mehman. Su itləri də burada ayrıca çimərlik var ki, orada insanları buraxmırlar. Yəni, insanların caburu burada qutarır. Fikir verin, buradan oyana su itləri və başqa heyvanlar var. Səncə Azərbaycanda heyvanların, insanların hüquqlarını başa düşdür ki, hökumət qorumur. Heyvanların hüquqlarını niyə qorumur? Niyə bu yazıq, bədbəxt heyvanlar belə Xəzərin neftindən əziyyət çəkir, hə? Nə fikirləşirsən, hə bəyəm? Ha, bax, bizdə Azərbaycanda insanlar üçün bax, belə azad çimərlik. Xalq istəyəndə. Heyvanlar üçün ətraf mühit. Xalq. Xalq istəyəndə. Xalq istəyəndə. Yəni, xalq, səncə, öz hüququnu
tələb etmirsə, heyvanların hüquqlarını müdafiə eləyəcək, tələb eləyəcəkmi? Yoxsa yox. Bax, fikir verin, Mehman. Bir dənə göstər. Bax, fikir verirsinizsə. Yola baxın, mərkəzi küçədir. Okean oradadır. Burada da hər bir şey. Necə olur ki, kişi, burada belə bir şərait var. Amma Azərbaycanda yoxdur. Nəyimiz çatmır? Bax, bu Amerikanlı hər yerə bir fikir versən, bayraq vururlar Amerikanlılar. Niyə səncə, bax, bir dənə də maraqlı bir sual. Amerikanın hər bir evində, hər bir Amerikanlının evində bir bayraq var. Bu Azərbaycanda belə bir şey yoxdur. Futbol zamanı, nə bilim, bu müharibə zamanı arada bir qoyurdular, amma sonra bayraqları da belə şəhidin qəbrinin üstündən bayrağı sökürlər, qoymurlar ki, bayraq vursunlar. Səncə nəyə görə belədir? Belə dırnaq arası hökumət arada qazdı-qazdı danışır ki, belə vətənpərvərik, nə bilim, beləyik. Niyə? Ha? Bax, burada... Bax, yaxşı fikir, cəyib mən də evin qabağında Azərbaycan bayrağını vuracam. Fikir verin, hər evin qırağında, sonra deyilək ki, Amerika, nə bilim, vətən, Sakarya, Makarya, plajda çimərlikdir, paltar dəyişilən yerdir. Fikir verirsən, hətta burada belə şey qoyurlar. Hərə özünə borc bilir ki, niyə belə də, bəy? Hə? Belə də, dünya belə, dünya. Dünya, dağılay dünya, dağıl. Dağılay dünya. Gəl belə gedək, gəl belə gedək, bax göstərək ki, fikir ver. Hər biri ön qavağında şey var. Fikir versənsə. Bax, evləri görsən. New Jersey ştatı, dostlar. New Jersey-də yaşayan azərbaycanlılar, Mehman indi buradan Vaşinqtona gedir. Sabah 9-u 10-u Vaşinqtonda olacaq NATO-nun sammitində. Bu NATO sammitində Azərbaycandan deyirlər bir dənə sənsən, bir də Ceyhun Bayramovdur. Cənab prezident niyə gəlməyibdir səncə? Cənab prezidentin işi çoxdur. Deyəsən COP29-la bağlı. COP29-la bağlı fikir verin. Bax, evlərə baxın, gör. Mehman, fikir ver. Bura güyəm indi öz aləmlərində millionerlər məhəlləsidir. Adi insanlar yaşayırlar burada. Fikir verin. Amma evləri taxtadan tikirlər. Fikir verirsən, beton, meton, zat deyilə 5 günlük dünyada. Amerikanlardan soruşuram. Sən bilirsən nəyə görə taxtadan tikir? Yox. Bir dəfə soruşmuşam ki, bax, fikir verin, dostlar, təzə tikilidir. Amerikanlardan soruşuram, qardaş, deyirəm, sizdə belə evdir, baxırsan, imarətdir, zatdır. Niyə belə taxtadan da? Deyirə, 5 günlük dünyada, 5 günlük dünyada, eşidirsən? 25 ildən sonra bu evi söküb yerində təzəsini tikəcəyik. Nə edirik, daşdan tikib. Və taxtadan tikmişik. Tez bazar tikilir, fikir verin. Bu evin qiyməti artıq bir, yəni bir 1 milyon yarım olardı. Bu Long Beach Island New Jersey ştatının nabranı sayılır. Bəlkə də bizim məmurlarındır burada. Emin Ağalarovun buralarda evi var. Bilirsən, bu ştatda. Olar. Leyla Əliyeva ilə Emin Ağalarovun burada mülkü var idi. Bax, yaxşı, sənin niyə burada mülkün yoxdur, bəy? Emin Ağalarov deyilik də biz. O, niyə ola bilmirsən, bax. O, xalq artistidir. Sən də xalq səni tanıyır, sevir. Niyə? Bax, bayraqlar, fikir versən, bayraqlar, bu balaca belə şeylər, 4 iyula görə vururlar ona, müstəqillik gününə. Bizdə müstəqillik günü cəmaatdan getib soruşsan, heç bilmirik ki, Azərbaycanın müstəqillik günü hansıdır. Niyə belədir, ay Mehman? Ha? Deyə görək. Bizdə niyə? Çətindir, çətin. Çətin. Fikir verin. Bizdə çətindir. Yaxşı, bu bayraq vətənpərvərlik, vətənpərvərlik. Nə fikirləşirsən, Fikirləşirəm ki, hə. Axırımız nə olacaqdır? Axırımız, bax, yenə də, bax, bayraq. Hər yerdə bayraqsın. Deyiz, dostlar, elə bilərsiniz ki, Amerikada bu bayramlara bayrağı vururlar. Yox, elə deyil. Bir dənə də qayda var, bilirsən də. Sən əgər evin üstündə bayraq varsa, gecədə bayrağın qabında lampıçka olmalıdır. Yəni, qaranlıqda bayraq asılı qala bilməzdir. Yəni, bəzi amerikanlılar fikirləşirlər ki, qənaət eləmək üçün bayrağı axşam çıxardırlar. Gün ərzində təzədən qoyur. Eləsi var ki, işıq pulusunu ödür, deyir ki, mənim nə vecimə?
Mən gedib şey eləyəcəm. Amerikadır da, bura Amerikadır. Bura Amerikadır. Yaxşı, Azərbaycan Amerika olacaqmı, ayqa? Ha? Azərbaycan hələ Gürcüstan olsun. Ha, Gürcüstanda da pisləşmə var. Gürcüstanda da pisləşmə var. Nə tər olacaq? Yəni, biz gedək hələ Vaşinqtona çıxaq, NATO-ya çıxaq. Ondan sonra görək nə qayırdıq. Tamam, dostlar. Burada Amerikanı gördülər də. Amerikanı gördük. Şəhərlərə yazın, mehmana da, Telegrama, WhatsApp-a, siqnala yazın. Öpürük bağrımıza bağlı. Mehman, seçkilərə qatılmaqla bağlı yaxın günlərdə qərar verəcəksən də. 100%. Davay, sağ olun. Dostlar, salamat qalın.